Milli məclis pensiya ilə bağlı sığorta stajının müddətinin daha 3 il uzadılmasına dair layihəni 3-cü oxunuşda qəbul edib. Bununla bağlı Əmək pensiyalar haqqında qanunla dəyişiklik layihəsi Milli Məclisin ötən gün çətinlərin izlasından müzakirəyə çıxarılıb. Mövcud qanunvericilikdə pensiya yaşına çatan və 2006-2008-ci illər əralığında fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-inədək olan sığorta stajı 25 il 2023-cü ildən etibarən isə hər təqvim ili üçün bir il azaldılmaq hesablanır. Ancaq təklif olunan dəyişikliyə əsasən sığorta stajının müddətinin 3 il artırılaraq 2026-cı ilə qədər uzadılması nəzərdə tutulur. Layihənin qeyd hissəsində göstərilib ki, sözü gedən dəyişiklik amnistiya yaradır və pensiyaçılarının sosial müdafiəsinin gücləndirilməsinə xidmət edir. Müzakirələrdən sonra dəyişiklik layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib.